İyulun 15-də Nazirlər Kabinetinin 2020-ci ilin birinci yarısının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasında əgər kimsə, hansısa vətənpərvər insan orduda xidmət etmək istəyirsə, mən bunu ancaq alqışlayaram deyən Prezident İlham Əliyevin çağırışına səs verən minlərlə gənc səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin qeydiyyatda olduqları yerli idarə və şöbələrinə könüllü olaraq orduda xidmət etməkləri barədə müraciət ediblər və onlar qeydiyyata alınıb. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti vətəndaşlarımıza göstərdikləri yüksək vətənpərvərliyə görə təşəkkürünü bildirib və xatırladıb ki, hal-hazırda Azərbaycan Silahlı Qüvvələri qanunvericiliyin tələblərinə uyğun olaraq kompleksləşdirilmişdir. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi Azərbaycan ordusu tərəfindən təmin edilib. Zərurət yarandığı halda ehtiyatda olan hərbi vəzifəlilər mövcud qanunvericiliyin tələblərinə əsasən xidmətin yerli struktur bölmələrinə çağırılaraq ölkənin müdafiəsinin və dövlətin təhlükəsizliyinin təmin edilməsi məqsədilə müvafiq tədbirlərə cəlb edilə bilərlər.